Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Noyabrın 1-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Milli Hidrometeorologiya Xidmətindən BİK AZ-a verilən məlumata görə gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-17 isti, gündüz 20-25 isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə arabir yağış yağacağı gözlənilir. Qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, qar yağacağı ehtimalı var gecə və səhər bəzi rayonlarda duman olacaq. Havanın temperaturu gecə 10-15 isti, gündüz 21-26 isti, dağlarda gecə 5-9 isti, gündüz 11-16 isti olacaq.